Salam, hər vaxtınız xeyir olsun. İki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişidir. Verilişimizin bugünkü müsahibi Naxçıvan Muxtar Respublikasının əməkdar artisti, tanınmış xanəndə Ehtiram Hüseynovdur. Xoş gəlmişsiniz Ehtiram bəy studiyamıza. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Ehtiram bəy, muğam insanın ruhunu oxşayan, onun psixologiyasına birbaşa təsir göstərən unikal musiqidir. Azərbaycan muğamının UNESCO-nun bəşəriyyətin qeyri-maddi irsinin şah əsərləri siyahısına daxil olunması da bilavasitə bunun nəticəsidir. Hal-hazırda səhnəmizdə öz ifaçılığı ilə seçilən xanəndələrdən biri də sizsiniz. Söhbətimizə istəyirəm elə bu məqamdan başlayaq. Düz qeyd edirsiniz, bu günləri, bu gün yox artıq, bir neçə 10 ildən çoxdur ki, Azərbaycanda milli musiqiyə, milli mənəvi dəyərlərə, xüsusən də muğama böyük diqqət var və dövlət tərəfindən, xüsusən də Heydər Əliyev Fondunun prezidenti, birinci vitse-prezident Mehriban xanım Əliyeva tərəfindən ilk olaraq Qarabağ xanəndələri diskinin çıxarılması bir layihə şəklində. Ondan sonra muğam ensiklopediyası layihələr oldu muğamla bağlı və 2005-ci ildən başlayaraq hər 2 ildən bir muğam müsabiqəsi, muğam televiziya müsabiqəsi və beynəlxalq muğam festivalı, o festival çərçivəsində beynəlxalq muğam müsabiqəsi və konsertlər, başqa-başqa tədbirlər və bu da onu göstərir ki, Azərbaycanda muğam çox inkişaf elədi bu aralarda. Bunu da göz qabağındadır. Bugünkü keçirilən muğam müsabiqələri, tədbirlər. Bundan nəticəsində Azərbaycan milli musiqisinə, muğamımıza çox gözəl səslər gəldi, yeni xanəndələr gəldi. Artıq qeyd edəcəyimiz ki, bu muğam müsabiqəsində bir vaxtlar iştirakçı olan, qalib olan ifaçılar bugün Milli Konservatoriyada, musiqi kollecilərində dərs deyirlər və artıq onların öz tələbələri bugün ki, keçirilən muğam müsabiqələrində iştirak edirlər və bu da hamısı o göstərilən diqqətin, qayğının nəticəsidir ki, bir belə musiqi muğamımız inkişaf edir və mən deyərdim ki, yəni bu mənim yox, bizim böyük xanəndələrimizə sözdür ki, tarixdə heç vaxt muğam bir belə bu səviyyədə olmayıb, inkişaf olmayıb. Düzdür, xanəndələrimiz olub, çox böyük sənətkarlarımız olub, amma bu səviyyədə olmayıb. Muğam müsabiqəsinin gənclərin, o cümlədən sizin öz həyatınızda rolunu necə dəyərləndirirsiniz? Çünki siz özünüz də muğam televiziya müsabiqəsinin iştirakçısı olmuşsunuz. Müsabiqə təbii ki, elan verildi televiziya vasitəsilə və mən də getdim, qatıldım. Şükür olsun ki, o 20-liyə düşə bildiyim və ondan sonra da bildiyimiz kimi o müsabiqədə SMS yoxdur. Yəni, sırf iştirakçının özündən asılıdır ki, o müsabiqədə qalsın, axıra qədər getsin. Təbii ki, ora səsi olmayanı seçmirlər. Təbii ki, səs də varsa, ondan sonra onun üstə işləmək, əziyyət, zəhmət, çəkmək lazımdır ki, onun bəhrəsini görə biləsən. Ehtiram bəy, orada nəyi ifa elədiniz, seçildiniz? Tam yadımda deyil, amma səhv eləmirəmizə Seyid Əzabulu ifa eləmişdim. Xaş eləsə bir parça bizim üçün ifa eləyəmiz. Bir parça olar. Sevgili meşq olmasa, varlıq bütün əfsanədir. Eşq dəyən, məhrum olan insanlığa bir canədir. Sevgidir, yalnız məhəbbətdir həyatın gövhəri. Bir könül ki, eşqi zövqün duymasa, qəmxanədir, qəmxanədir. Artıq təsdiq olunmuş faktdır ki, muğam hər bir azərbaycanlının genində var. O zaman nəzəriyyəyə yiyələnmək, muğam təhsili almaq vacibdirmi? Yox, vacibdir, əlbəttə. Belə deyək də, hamımız
yazmağı, oxumağı bildirsə, onda orta məktəbdən sonra ali məktəbə getməyə ehtiyac olmaz. Yəni, bu da bir təhsildir. Bu təhsil təbii ki, olmasa, xanəndə tam olmur. Düzdür, qulaq asıb öyrənmək olur. Məsələn, öyrənmək xanəndəlik sənətində həmişə var. Yəni, öyrənə qədər öyrənirsən, qulaq asırsan, bir xanəndənin ifasında bir muğama 1000 dəfə qulaq asırsan, görürsən ki, nə isə o qulaqdan qaçırmışsan, orada bir dənə belə balaca bir xırda nəfəs qalıb və yaxud bir şey qalıb. Ona görə həmişə qulaq asırsan, öyrənirsən. Amma onun dərsi, tədrisi olmayanda biraz yəni o tam olmur. Yəni, bir var onun elmini də biləsən, bütün qayda qanunu biləsən, onunla öyrənməyi də öyrənib oxuyasan və mənə elə gəlir ki, təhsilsiz, onlar təhsilsiz xanədələrimiz olub. Olub, bəli, çox xanədələrimiz olub ki, təhsilsiz olub. Yəni, dərs almayıblar. Amma onlar da ki, belə deyək, tutaq ki, ali məktəbdə dərs almayıblarsa, ustaddan üzbəyüz fərdi şəkildə dərs alırlar. Təşəkkür edirik. Ehtiram bəy, niyə görə məhz muğamı seçdiniz? Lap elə uşaqlıqdan mən başqa bir sahə ilə heç vaxt ağlıma gəlmişim məşğul olam. Elə ağlım kəsəndən bu sahəyə meyilli olmuşam. Yəni, birdən-birə olmadı. Belə deyək, tutaq ki, oxuyuram, yox, mən gedirəm muğam oxuyuram və yaxud mahnı oxuyuram və yaxud estrada janrında ifa edirəm. Elə olmur. Yəni, elə uşaqlıqdan həmişə niyyətim olur ki, mən də bir xanədə olmaq istəmişəm və şükür olsun Allaha ki, Allah qismət elədi, gəldim, oldum xanəndə. Dedik ki, muğam ruhun qidasıdır. Bəs hansı muğam daha çox sizin ruhunuzu qidalandırır? O, muğamların fərq qoymuram hansı, məhz filan muğam. Amma hamısı həmi ruhun qidasıdır, həmi bir tərbiyədir muğam, bir mədəniyyətdir. Siz fikir versəniz, muğam ifaçıları həmişə seçiliblər. Öz oturuşları ilə, duruşları ilə, geyimləri ilə, əxlaqları ilə həmişə seçiliblər və bu da o muğamın muğamda olan əzəmət, milli mənəvi dəyərlərə belə deyək, sadiqlik o xanəndəni çəkir ona ki artıq başqa cür mümkün deyil, başqa cür ola bilməz. Yəni muğam mənim üçün həm də bir tərbiyədir. Yəni xüsusi bir üstünlük verdiyiniz muğam hamısını sönüb verəm, o xüsusi, o yerindən, məkanından, əhval-ı rüyadan asılı olaraq. Elə əhval-ı rüya olur ki, orada istəyirsən ki, secə oxuyasan. Elə əhval-ı rüya olur ki, istəyirsən orada bahat-kiraz oxuyasan. Belə. Biz sizin ifanızda bütün muğamları və ifa elədiyiniz hər bir şey dinləyirik, sevərək dinləyirik, amma sarı gəlini xüsusi olaraq sizdən bir parça sarı gəlin. Saçın ucun hörməzlər, gülü qönçə dərməzlər, sar gəlin. Saçın ucun hörməzlər, gülü qönçə dərməzlər, sar gəlin. Bu sevdanə sevdadır, səni mənə verməzlər. Neynim aman, aman, neynim aman, aman, sar gəlin. Bu sevdanə sevdadır, səni mənə verməzlər. Neynim aman, aman, neynim aman, aman, sar gəlin. Təşəkkür edirik. Çox sağ olun. Ehtiram bəy, övladlarınızdan hansındasa səs var mı? Yəni, balacadırlar hələ. Hələ bilim. Bir də bəzi muğam ifaçıları sonradan öz, belə deyim də, stillərini dəyişərək estradaya
üstünlük verirlər daha çox repertuarlarına. Helen Buğam oxuyan yoxdur, axan. Helen Buğam oxuyan yoxdur, üstünlük verən bir xanında yoxdur ki. Olur. Məsələn, mən də oxumuşam, belə deyək, məsələn, FM Express qrupu var, bilirsiniz, Fuad Musayevlə oxumuşaq. Düz sırf estrada yox, amma estrada, mən estrada oxumamışam. Onlar estrada oxuyur, mən də orada bir balaca muğam oxumuşam və yaxud o mahandan oxumuşam. Özüm də estrada mahalları oxumuşam və klasik bəstəkarların mahallarını da ifa edirəm. Hal-hazırda da dövlət televiziyasının orkestri ilə, simfonik orkestri ilə, kamera orkestri ilə, estrada orkestri ilə mahallar oxumuşam. Amma o demək deyil, üstünlük vermək deyil. Yəni, oxumuşam bir dənə, beş dənə belə bir mahnı. Məsələn, digər xanəndələrimizdə, mənim kimi, yəni, onlar da oxuyurlar bir mahnı, beş mahnı və yaxud hansısa bir sintez ediblər. Amma o demək deyil ki, onlar ona üstünlük verir. Ehtiram bəy, çox sayılı qastrol səfərlərində olursunuz. Bu səfərlər zamanı hansı ölkədə Azərbaycan muğamlarına daha çox maraq, daha çox sevgi var? Ümumiyyətlə, mən deyərdim ki, hər yerdə. Çünki niyə? Muğam elə bir musiqidir ki, onun bayaq dediyim kimi fərqi yoxdur. Orada ehtiram ifa eləsin və yaxud başqa bir xanında ifa eləsin. Kimlikdən asılı olmayaraq, amma təbii ki, yaxşı xanındadan söhbət gedir. İfa eləsə, o tamaşası üçün, əgər onu eşitməyibdirsə, yeni bir musiqidir və eşidibsə, onu mütləq bir dəfə eşidibsə bir tamaşası, musiqidən təbii ki, sevən bir tamaşası, eşitəndə ki, ora muğam ifasıları gəlir, o mütləq ora gəlməlidir. Çünki elə bir musiqidir ki, harada ifa eləməyindən asılı olmayaraq, dünyanın arasında həmin tamaşası da mütləq maraq yaradır və onu özünə cəlb eləyir. Və təbii ki, mən də məsələn, fərq qoya bilmirəm ki, harada daha yaxşı qulaq asırlar, daha çox qulaq asırlar, amma məsələn, fransızlar mənə elə gəlir ki, onlar daha çox sevirlər. Mənə elə gəlir, bilmirəm. Bəlkə elədir, elə deyil. Mən belə hiss eləmişəm. Yəni, konsertdən sonra kimsə yaxınlaşıb təəssüratlar? O, təbii ki, o, bütün konsertlərin hamısında o olur. Amma oranın tamaşası mənə elə gəlir ki, biraz fərqlidir. Ehtiram bəy, bu səs sizə hardandır? Səs ümumiyyətlə, bildiyimiz kimi, nəsildən nəsildə ötürülən bir nəsildə əgər varsa, o nəsilin nümayəndələrində o səsdən olacaq. İndi düzdür, kimidə biraz az olur, kimidə çox olur, kim ondan istifadə edir, kim istifadə eləmir. Və o da mütləq deyək ki, tutaq ki, mənim babam oxuyan olub, mən də oxuyan olacam. Ola bilər ki, o iki nəsil sonra başqa hansısa bir o nəsilin nümayəndəsində çıxsın. Olsun o səs. Və təbii ki, bizim də nəslimizdə çox gözəl səsləri olan insanlar olub, indi də var. Tutaq ki, məsələn, mənim daimi çox gözəl səsi var. Məsələn, oxuyanda elə bilərsən ki, bu elə sırf xanəndədir, amma həssində heç musiqi ilə məşğul olmayıb. Məsələn, babamın çox gözəl səsi var. Bəyək dediyim ki, səslər, hamının səsi var, sizin də səsiniz var, hamının səsi var. Ümumiyyətlə, səs olmasa insan danışa bilməz, bəli. Amma var hazır səs, var pişmiş səs. Məsələn, bizim nəsildə olan səslər hamısı hazır səslərdir. Elə qəzəli öyrənsinlər, muğamı öyrənsinlər, vəsələ, tamam, o olur, ola bilər xanəndə olsun, oxusun. Amma belə deyək də, sırf profesional sənətlə məşğul olan olmadı. Məsələn, bizim bir dayıoğlu vardı, Ramiz, o uşaq vaxtı çox gözəl oxuyurdu. Dünyanın da çox ölkələrində, nəm, İngiltərədə, Şotlandiyada oxuyubdu. Sabir Abdullayevin tələbəsi olub. Sonra da amma davam eləmədi. Yəni, o, deməli, mənə səs gəlib ana tərəfdən, babamın da ana tərəfindən gəlib. Siz təsəvvür edin, anama, atasına, atasına da dayısından, dayı tərəfindən. İndi onlara haradan gəlib, onu mən bilmirəm. Yəqin ki, indi onların da nəsillərində səslər olub. Belə ata tərəfində də səsləri olan olub. Amma o səslər, bu səslərdən fərqlidir. Bu səs çox, belə deyim, bəyək deyim ki, hazır səslərdir hamısı. Ehtiram bəy,
istəyirsiniz sənətinizi övladlarınızdan biri davam elətdirsin? Əgər görsəm ki, yaxşıdır, yaxşı oxuya bilir, yaxşı səsi var, əlbəttə, niyə də yox. Bir daha təşəkkür edirik. Son olaraq yaradıcılığınızda hal-hazırda hansı yeniliklər var? Sizi sevənləri, sizi dinləyənləri hansı, belə deyək, nə ilə sevindirəcəksiniz? Yeni konsertlər, layihələr gözlənilirmi? Deməli, biz bu aprel ayının birində olduq Macaristanda çox böyük bir Point Festival keçirildi. Demək olar ki, dünyanın bir bəlkə də 40-a yaxın ölkəsindən musiqiçilər vardı. Biz də orada iştirak etdik. Bizim sənətkarlarımız, böyük sənətkarlarımız Malik Mansurov, Elşan Mansurov qardaşları ilə Respublikamızın əməkdar artistləri və Nağarada Ramın Abdullayevlə bir yerdə festivalda iştirak elədik, konsert verdik orada və inşallah may ayında bizim yenə səfərimiz var. Çin Xalq Respublikasına, İpək Yolu Festivalına inşallah gedəcəyik. Orada da yenə Ələkbər Ələkbərov, Elşan Mansurov, Respublikanın əməkdar artistləri və Yeganə xanım Axundovada onun rəhbərliyi altında inşallah o festivalda iştirak edəcək. Və 26-sı, aprelin 26-sında da bizim Beynəlxalq Muğam Mərkəzində Rast dəstgahı bir muğam axşamı olacaq və sizin də tamaşaçıları, bizə baxanları, izləyənləri də dəvət edirəm, gəlib qulaq asa bilərlər Beynəlxalq Muğam Mərkəzində. Həmişə gənclərə, muğam ifaçılarına, belə deyək, qapılar həmişə açıqdır. Mən yeri gəlmişəm, təşəkkürüm bildirəm rəhbəriyə, Rəxsan Murad müəllimə. Deməli, burada muğam biraz bir neçə xanədənin ifasında olacaq. Aqil Məlikov bizim böyük sənətkarımız, oğlu Hüseyin Məlikov, Sevin Sariyeva, Mirələm Mirələmov, Aytən Məhərrəmova və Kamilə Nəbiyeva, bir də mən. İnşallah belə bir konsert olacaq. Sonra... Bəs bu ildə sizin öz konsertiniz? Mənim öz solo konsertim oldu dekabrın 24-də. Əliyağa Sədiyevin rəhbəriyi altında Xarbülbül Muğam qrupu ilə bircə çox gözəl bir konsert oldu. Düzdür, bir layihə idi, bir neçə xanədələr ifa elədi. 8 konsert oldu təxminən. Bir gündə mənim, axırıncı gündə mənim konsertim oldu. Bu həm də Dünya Azərbaycanlılarının həmrəylik gününə də həm də həmrəylik gününə həsr olmuş konsert idi. Yəni, belə, inşallah gələcəkdə yəqin ki, indi biraz konsert vaxtı kesirdik payız aylarına. İnşallah payızda çox maraqlı, indi əvvəlcən demək biraz düz deyil, yaxşı proyektlərimiz var, konsertlər olacaq genə Muğam Mərkəzində. İndi o layihənin üzərində işləyirik. İnşallah alınar. İhtiram bəy, bir daha minnətdarıq, dəvətimizi qəbul elədiniz, studiyamıza gəldiniz. Bugünlük tamaşaçılara son sözünüz. Sonda deyirəm, çox sağ olun, dəvətsə görə təşəkkürüm bildirirəm. Dəvət eləmişsiniz. Çox sağ olun. Minnətdarıq. Belə hörmətli tamaşaçılar, bugünlük bizə ayrılan vaxt sona çatdı. Sonda xatırladım ki, verilişimizin bugünkü qonağı Naxçıvan Muxtar Respublikasının əməkdar artisti, tanınmış xanəndə Ehtiram Hüseynov idi. Sağ olun, bizi izləməyi unutmayın.